Ölkə ərazisində son günlər isti hava şəraiti hökm sürür. Belə hava yay üçün xarakterik olsa da, insan orqanizmi üçün əlverişli hesab edilmir və gün vurma halları intensivləşir. Havanın hərarətinin yüksəlməsi, xüsusən uşaqlar və yaşlılar, həmçinin xroniki xəstəlikdən əziyyət çəkənlərə daha ciddi şəkildə təsir edir. Səhiyyə Nazirliyinin həkim mütəxəssisi Zakir Quliyev deyir ki, istilər miokard infarktı və insult kimi xəstəlikləri də şiddətləndirir. Kardioloqlar bu faktları nəzərə alaraq, risk qrupuna daxil olan şəxslərin havanın isti keçdiyi günlərdə sərin məkanlara üstünlük verməsini, dərman müalicələrinə düzgün riayət etməyi və həkim nəzarətində olmağı tövsiyə edir. Ümumiyyətlə isə günəşlənmə saatlarına diqqət edilməlidir. Günəş şüasının düz bucaq altında düşdüyü saatlarda, yəni səhər saat 11-dən axşam 5-ədək açıq havada vaxt keçirməmək məqsədə uyğun hesab edilir. İsti havalarda eyni zamanda qida rejiminə və geyimlərə də diqqət edilməlidir. Əgər insan çox ağır qida tüketmesini uzaq durmalıdır. Ət kimi yeməklərdən uzaq durmaq, kalorisi yüksək olan qidalardan uzaq durmaq, daha çox yüngül xarakterli yeməklərdə üstünlük verilməlidir. Meyvə tərvəzi daha çox üstünlük verilməlidir. Və günəşə çıxacaq varsa da bu zaman açıq rəngli paltarlara üstünlük verilməli, rahat geyinməlidirlər və mütləq beyninə günəş şüalarının təsirini azaltmaq üçün şapkalardan istifadə olunmalıdır. Günəşli hava ilə kölgə hava arasındakı, yəni istərsiniz adam bir yarım saat günəşə qalsa, mütləq şəkildə onu kölgəli hava ilə hər hansı sərin bir yerdən əvəz etməlidir və bol-bol maye ilə sərin maye qəbul etməlidir. Burada dediyimiz sərin maye sadəcə sudan söhbət gedir. Hər hansısa bir enerji içkisi, spirtli içkilər, digər sərinlədici içkilər bura aid deyil. İstilərlə bağlı qurumlar da müraciətlər ünvanlayıb. Əmək müfəttişliyindən bildirilir ki, havanın temperaturunun 41 dərəcədən çox olduğu hava şəraitində əmək qanunvericiliyinin tələblərinə əsasən işçilərin həyat və sağlamlığı üçün zəruri tədbirlər görülməlidir. Bu, eyni zamanda işə götürənin əsas vəzifələrindən biridir. Müfəttişlikdən bildirilir ki, sözügedən məcəllənin 233-cü maddəsinə uyğun olaraq havanın temperaturu qeyd edilən dərəcədən çox olan hava şəraitində açıq havada sərin Sərinləşdirici qurğular olmayan örtülü binalarda, otaqlarda və digər iş yerlərində bütün növ işlər dayandırılmalıdır. Yaranan fasilələrdə isə əmək haqqı əmək məcəlləsinə əsasən təyin edilməlidir. İşçilərə sərinləmək üçün imkan yaradılmalı, onlara fasilələr verilməli, fasilənin sayı və müddəti işə götürənlə həmkarlar təşkilatının birgə qərarı əsasında müəyyən olunmalıdır. Əmək məcəlləsinə əsasən bu fasilələr iş vaxtına daxil edilir. Və fasilələr zamanı əmək haqqı işçilərin tarif maaşına görə ödənilir. İş dayandırıldıqda boşlayanma vaxtının haqqı işçinin təqsiri üzündən baş verməyən boşlayanma kimi tarif maaşının 3/2 hissəsindən az olmayaraq ödənilir. Əmək şəraiti şərtləri imkan verdiyi hallarda günün isti vaxtında iş dayandırılaraq, İş günü hissələrə bölünməklə iş rejimi tənzimlənə bilər. Faktiki hava ilə əlaqədar Fövqəladə Hallar Nazirliyi də müəyyən olunmuş yanğın təhlükəsizliyi qaydalarına riayət edilməsi üçün əhaliyə müraciət etdi. Bu cür isti hava şəraitində müəyyən olunmuş yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət etməyə çağırır. Belə ki, əsasən açıq ərazilərdə, meşə massivlərində ani diqqətsizlik, ehtiyatsızlıq acı nəticələrə səbəb olur. Ona görə də bu cür isti havalarda yanğın təhlükəsizliyi qaydalarına xüsusilə ciddi riayət edilməlidir. Bundan başqa, adətən isti havalarda kondisionerlərin işlənməsi daha çox elektrik naqillərinin yüklənməsinə gətirib çıxardır ki, bu da qısa qapanmalara və naqillərin də olan alışmalara gətirib çıxara bilər. Bununla bağlı da əhaliyyə tövsiyəmiz budur ki, bu məsələdə diqqətli olsunlar. Baş dövlət yol polisinin müraciətində isə bildirilir ki, havanın hərarətindən sürücülərdə baş gicəllənmə, süslük, əzginlik kimi hisslər diqqətsizlik yaradır. Bu isə yollarda qəzalarla nəticələnə bilər. Qeyd olunanları nəzərə alaraq, baş dövlət yol polis idarəsi uzaq məsafələrə səfərə hazırlaşan, eləcə də əsasən günorta saatlarında avtomobil idarə edən sürücülərə müraciət edərək, onların nəqliyyat vasitələrinin texniki vəziyyətinə diqqət yetirməyə, yol boyu qaydalara ciddi riayət etməyə, yorğun yuxusuz halda sükan arxasına əyləşməməyə, günün nisbətən sərin vaxtlarında yola çıxmağa, 2-3 saatlik fasiləsiz hərəkətdən sonra dövlət yol polisinin stasionar postlarında dayanaraq qısa müddətə istirahət edə bilərlər. Sərnişinlərin də isti havalarda sürücün əhval rüyasına diqqət yetirmələri, onların əzgin, yuxulu
və ya digər səbəblərdən nəqliyyat vasitəsini idarə etməkdə çətinlik çəkdiyini hiss etdikdə hərəkətin dayandırılmasına çalışmaları tövsiyə olunur. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti də müşahidə olunan istilərlə əlaqədar müvafiq tədbirlər görüb. Qurumdan verilən məlumata görə metropolitenin yerüstü sahələrinə, elektrik depolarına, inşaat meydançaları və digər obyektlərə xüsusi xəbərdarlıqlar edilib. Stansiyaların işçilərinə nəzarət mexanizmlərinin gücləndirilməsi, sərnişinlərlə bağlı məsələlərə həssaslıqla yanaşması üçün tapşırıqlar verilib. Sahə rəhbərlərinə ilk növbədə işçilərin fasilələrlə çalışması, istirahətinin təşkili, iş prosesinin, texnoloji proseslərin ardıcıllığına uyğun olaraq təmin olunması şərti ilə bütün bu məlumatların xüsusi nəzərə alınması tapşırılıb. Bundan əlavə olaraq sağlamlıq, əməyin təhlükəsizliyi və ətraf mühitin mühafizəsi ilə bağlı metropolitenin müvafiq struktur vahidinin nəzarəti də gücləndirilib. Ventilyatorların iş rejimi xüsusən havanın hərarətinin yüksək olacağı saatlarda diqqətə alınması və müvafiq tədbirlərin görülməsi tapşırılıb. Milli Hidrometeorologiya və Proqnozlar Bürosundan isə bildirilir ki, isti hava şəraiti həftənin sonuna dək müşahidə olunacaq. Cənubdan hərəkət edən isti hava kütlələrinin daxil olması nəticəsində havanın maksimal temperaturunun Bakıda və Abşeron yarımadasında 35-40, bölgələrdə 36-41, Naxçıvan Muxtar Respublikasının və Mərkəzi Aran rayonlarının bəzi yerlərində 42-44 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Durğun və rütubətli hava şəraiti günün bəzi saatlarında bürküsü yarada bilər. Bu, əhali üçün əlverişsizdir. Qeyd edək ki, havanın hərarətinin yüksəlməsinə ölkə ərazisinə cənubdan daxil olan isti hava kütlələri səbəb olub.